Hal-hazırda Tovuz rayonunun Aşağı Quşçu kənd məzarlığındayıq. Bugün qəhrəman şəhidlərimizdən olan Hümmətov Söhrəb Məmmədoğlunun anım günüdür. Allah onu şad eləsin. Allah doğmalarına səbir versin. Hümmətov Söhrəb düşmən təxribatı nəticəsində şəhadət həcc olmuşdu. Evli olub vətənə, bizlərə, xalqa əmanət 3 igid balası var. Daha doğrusu 2 gözəl qız balası, 1 igid oğul övladı var. Allah onları qorusun. Allah bacımıza, şəhidimizin yoldaşına, doğmalarına, əzizlərinə Allah səbir versin. Allah sen şehitlerimizin ruhu şad eylesin. Ailelerine, yakınlarına Allah sabır versin. Şehitler her zaman demişik bizim gururumuzdur, baş tacımızdır. Bizim inam yerimiz, ant yerimizdir. Hiçbir zaman onları unutmayalım. Üzerimizde çok büyük hakları var şehitlerimizin. Allah devletimizi korusun, milletimizi korusun. Milletimiz için, qeyrətimiz, namusumuz, şərəfimiz için canlarını fəda verdiler. Balalarını belə göz yaşlı qoyub canlarını fəda verdiler. Onun için bizim üzerimizdə şəhidlərimizin çox böyük haqları var. Ruhu şad olsun cəmi şəhidlərimizin. Allah əzizlərinə, yaxınlarına yenə deyirəm, səbir versin. Şəhidlərimiz Allah rəhmət eylesin, məqamlarınız olsun. Amin inşallah. Buyur Ayaman ana. Bugün İbrahim'imize günüdür. Allah ruhunu şad eləsin. Məkanı cənnət olsun Zöhrəbam. O Tovuzun qəhrəman şəhidlərindəndir. Şəhidləri yad eləmək, şəhidləri ziyarət eləmək hər bir Azərbaycanlının borcudur. Yəni vacib borcudur. Biz də hər zaman şəhidlərimizi ziyarət eləyirik. Ölənə qədər, nə qədər nəfəsimiz var, hər gün, hər an qəlbimizdə yaşayırlar. Düzdür, onlar həyatda yoxdurlar, amma hər gün yanımızdadılar. Allah ruhlarını şad eləsin, yerləri cənnət olsun. Allah xalqımıza səbir özün versin. Allah bizim birliyimizi qorusun. Allah Elmar müəllimin canını sağ eləsin. Cümaz xanım, sana xüsusi təşəkkür eləmək istəyirəm. Eyni zamanda Dəmir müəllimə. Ona görə ki, hər zaman, həmişə bizim yanımızda olursunuz, bizi tək qoymuyorsunuz. Biz demək olar ki, bütün şəhidlərimizin ziyarətində sizlə olmuşuq. Siz yaxşı ki varsınız. Yaxşı ki sizi Azərbaycan xalqı üçün, bizim Tovuz xalqı üçün Allah Taala bəxş eləyibdir. Allah canınızı sağ eləsin. Allah ziyarətinizi qəbul eləsin. Məmməd qardaş, Allah sana da səbir versin gəlinin. Allah hamımıza səbir versin. Allah o balalarını qorusun. Allah sana elə bir güc qüvvət versin ki, evlatlarını xoşbəxt günlərini görəsən, oxudasan, ali təhsil verəsən, Zöhrəbin adına layiq, həqiqətən atalarının adına layiq evlatlar olsunlar. Allah canınızı sağ eləsin. Sağ olun. Amin inşallah. Allah ruhunu şad etsin. Bütün şəhidlər Allah rəhmət eləsin. Nazlı bacıda Allah səbir özün versin. Allah yerdə qalanlarına səbir versin. Uzun ömür versin. Evlatlarını Allah qorusun. Siz də çox sağ olun. Bugün Nazlı bacının yanında olursunuz. Allah sizdən razı olsun hər birinizdən. Soyuq, isti, uzaq, yaxın demədən əliniz gəldi. Bacardığınız qədər şəhid ziyarətini edirsiniz, çəkirsiniz, paylaşırsınız. Şəhid ailələrinin pis günü göstərməsin Allah bundan sonra heç birinə. Yaxşı günlərində yaxşı yanında olmağa çalışırsınız. Siz də çox sağ olun. Var olasınız. Buyurun Dəmir müəllim. Müasir Azərbaycan Respublikasının ərazi bütövlüyünün, suverenliyinin təmin edilməsi uğrunda həyata keçirilən müharibədə 1988-2004-cü illər arasında ən yüksək zirvəni fəth etmiş, əbədi yaşarlıq zirvəsinə ucalmış hər bir şəhidimizə Allah rəhmət eləsin. Onları qəhrəman ruhda, vətənpərvər ruhda, vətənə sədaqət ruhunda bu günümüz üçün, gələcəyimiz üçün böyütmüş
Azərbaycanımızın müasir tarixini yazmaq üçün, zəfər tarixini yazmaq üçün, Azərbaycanımızın dünya miqyasında mövqeyini mükəmmelləndirilməsi üçün böyütmüş atalara, analara Allah can sağlığı versin, uzun ömür versin, təmkin versin, səbir versin. Dünyasını dəyişənlərə Allah rəhmət eləsin. Həqiqətən hər bir şəhidimizin o cümlədən Zöhrabın bizim tariximizdə, Azərbaycanımızın müasir tarixində çox böyük əbəssiz xidmətləri olan şəhidlərimizdən biri olaraq 21-ci əsr tariximizə daxil olmuşlar. Yəni 21-ci əsr tariximizdə, 21-ci əsrin 18-20 illik tarixində Azərbaycanın dövlət siyasətinə, Azərbaycanın müasir tarixini yazmış Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrimiz Ali Baş Komandanı, Azərbaycan Adlı-Şah əsəri müəllifi Heydər Əliyev siyasətinin ən layiq davamçısı cənab İlham Əliyevin rəhbərliyi dövründə, prezidentliyi dövründə onun həyata keçirdiyi uğurlu, məqsədyönlü, düşünülmüş daxili və xarici siyasətinə dəstəyini ifadə edərək vətənpərvər ruhda böyümüş gənclərimizin, cavanlarımızın, əskərlərimizin, zabitlərimizin eyni zamanda hərbi peşəni özləri üçün ən yüksək peşə olaraq qəbul etmiş və bu istiqamətdə fəaliyyət göstərən hər bir əskərimizin, gəncimizin müasir tariximizin yazılmasında xüsusi xidmətləri və yeri vardır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah xalqımızı, ordumuzu qorusun. Allah Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrimizin Ali Baş Komandanı cənab İlham Əliyev qorusun. Amin inşallah. Çox sağ olun. Allah Zöhrabımızın timsalında cümlə Azərbaycan şəhidlərinin ruhunu şad eləsin. Zöhrab və Zöhrab kimi qardaşlarımızın adı qəlbimizdə daim yaşayacaqdır. Haqları ödənməz. Nə valideynlərinin, nə balalarının, nə ailəsinin həqiqətən haqları ödənməz. Nə etsək də azdır. Bizim əlimizdən gələn budur. Kaşlar çoxdur. Kaş əlimizdən başqa bir işlər də gələrdi. Biz də tanıtmağa, tanıtdırmağa çalışırıq. Cümlə Azərbaycana, bütün dünyaya. Çünki o oğlanların adı artıq dillərə dastandır. Şirin canlarından bizlər üçün keçdi, vətən üçün keçdi. Hər birinin haqqı ödənməz. Ruhları şad olsun. Bizlər də çalışırıq onların adına uyğun yaşayaq. Allah səbrinizi versin ata. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin inşallah. Allah sizə də can sağlığı versin. Bütün şəhidlərimizi çəkirsiniz. Qarşınızda baş əyirəm. Allah eləməsin onun Gülnaz əllərinizdə xanım öpürəm. sizin, Elmar bəyin, tanıdığım, tanımadığım hamısının qarşısında baş əyirəm. Mənim balamı çəkirsiniz. Bütün hər yeri çəkirsiniz. Sizi izləyirəm mən həmişə. Canınız Sizə sağ olsun. uzun ömür, can sağlığı Çox sağ arzulayıram. olun. Şəhidlərimizi həmişə qabağa çəkirsiniz. Siz Çox sağ analar olun. bizim başımızın tacısınız. Çox sağ olun. Əgər bir Azərbaycanlı olaraq Çox sağ olun. dünyada səsimizi çıxardırıqsa, yəni bu bizim şəhidlərimizin qanı hesabladır. Çox sağ olun. Çox sağ olun. Bizim nə boynumuzun borcudur, bizim yəni nə haqqımızdır. Onların heç bir zaman nə etsək də onların borcundan çıxa bilmərik. Çünki Düz. onlar o zirvəyə qalxmaqları üçün onlar canlarından keçiblər. Onların borcundan çıxmaq üçün də gərək insan o şirin canından keçsin. Bəli. Allah ruhunu şad eləsin. Amin inşallah. Çok sağ olun, var olun. Allah bütün şehitlərə rəhmət eləsin. Sizin də canınız sağ olsun, yəxləriniz var olsun. Allah köməyinizdə dursun. Zöhrab bir oğluydu, getdi. Bütün şəhidlərin hamısı bir oğlu. Getdi, Allah rəhmət eləsin. Balaları yurdundadır, yoldaşı yurdundadır. Allah canlarını sağ eləsin. Hamısı böyük şəhidlərimiz Zöhrabın yerini tutar. Bütün can şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Onlar əbədi bizim qəlbimizdədir, hamısı qardaşımızdır, baş tacımızdır. Sizlərə də çox-çox şəhid ailələri adına, şəhid yaxınları adına təşəkkür edirəm. Elmar qardaşa, Gülnaz xanım sizə. Çox sağ olun. Çox minnətəm. Siz də bizim fəxrimizsiniz, siz də bizim qəhrəmanlarımızdansınız. Siz çünki hər zaman şəhid ailələrinə mənəvi, maddi dəstəksiniz. Mənəvi o qədər dəstəksiniz. Siz bəlkə də şəhid ailələrinin ən belə
Ve o yaralarını qətməkləməsində bir böyük rol oynayanlardan birisiniz. Çox sağ olun, var olun. Allah sizə güc qüvvət versin. Allah Canınız sizə sağ olsun, nə çox bilim, sağ olun. yaxşı sağlıq versin, ruzi versin. Hər zaman dəstəyinizi əsirgəməyəsiniz. Can. Çox sağ olun, var olun. Allah sizə can sağlığı versin. Sizlər sağ olun bacı. Dəyəriniz üçün minnətdaram. Ruhun şad olsun əziz qardaşım. Şəhadətən mübarək olsun.